Sizi mən belə gülərüz, şad xürrəm görməyə çox xoşam, çox yaxşı mənim üçün var olun. Binəli Bayrama da təşəkkür edirəm dəvətinə görə. Deməli, mən illərdir Binəli Bayramla yazışırıq. O şeyləri mən göndərir, mən ona göndərirəm. Dəyər verir şeylərimizə. Yəni, mən 20 ildən çox, bəlkə də 25 ildir qürbətdə, Rusiyada yaşayıram. Elə gözəl təsadüf oldu ki, gəldim ən birinci dahi şairimiz Zəlimxan Yaqubun yubileyinə təsadüf oldu. Çox xoş oldu. İndi də qardaş Binəli Bayramın kitabının ilk təqdimatına və doğum günü 60 illik yubileyinə təsadüf oldu. Çox sevinirəm, çox şadam. Ümumiyyətlə, valla sizdən ötüb darıxmışam. Elə Binəli Bayramı bir mən şeirində məni vətənə səsləyir. Vətənsiz yama qardaş amandır. Bu dərdə həsrətə dözmək yamandır. Qürbətin baharı qard borandır. Silinməyən bir tarixdir Borsalım. Bu sözlər mənim burada indi də qulağımda səslənir. Deyirəm, Allah qoysa, inşallah Allah qismət eləsin. Bu şeirin cavabında da mən bunun şeirlərini oxuyarkən bir şeir yazmışam. İzadə versəniz onu səsləndirəm. Buyurun, buyurun. Məktəb illərindən üzü bu yana. Saza sözə marağı var kömrünün. Məktəb illərindən üzü bu yana. Saza sözə marağı var kömrünün. Söz dünyanı, bir dünya duyana, gülşəni var, gül bağı var kömrünün. Oxumuşam, hikmətlər var sözümdə. Uzalmışsan el-obanın gözündə. Türk dünyası yaşatmışsan özümdə. İşıq saçan çırağı var kömrünün. Sanmayın ki, mən hərdimi aşıram. Sizi oxuyanda aşıq daşıram. Yazanda dağlarla doğmalaşıram. Qələm adlı yarağı var kömrünün. Xəyallarım yurt yerini dolaşdı. Döndü dağ çayına, çağladı daşdı. Şair üçün 60 yaş nə yaşdı. 110 illik sorağı var kömrünün. Novruz oğluyam mən, Ziyaddır adım. Dahi şair Zəlimxandır ustadım. El qədrini bilən şair aradım. Binəli tək qulağı var kömrünün. Vallahi İndi Binəli Bayramın bu kitab bəğlən Çingiz müəllimi dedi ki, geç çatdı bizə. Varaqladı, çox xoş. Hər sətrindən, hər kəlməsindən vətən həsrəti, vətən sevgisi, ata, ana, əmi, dayı sevgisi, belə deyim, torpağa, müqəddəs torpağa sevgi yağır oradan. Bir şeirinin bir bəndində deyir ki, dünya bir üzükdür, qaşı borçalım. Müqəddəsdir, dağı, daşı borçalım. Uludur, 1000 ildir yaşı borçalım. Bəğlər dedim, silinməyən bir dünyadır borçalım. Allah Binəli Bayrama can sağlığı versin, uzun ömür versin. Bu kitabların davamlı olsun, biri yox, 1001 olsun. Allah sana can sağlığı uğurlar.